Elin sözünde kaynar müzakirə. Çox təbliğat işləri apardıq, amma hər şey bizim əlimizdə deyilmiş, sən demə. Mənim üçün ən çətin olan mənim papamı itirmək idi. Psixoloji olaraq tədricən biz hazır olacağıq. Fərqli fikirlər. Əslində pandemiya bir çox şey dəyişdi həyatımızda. Oktyabrın 6-sına qədər qara kutu açılacaq. İnsanlar hər şeyə barmaq arası baxırlar da. Toquşan məqamlar. Artıq hər şey 36.6 olmayacaqdır. Dünyada bundan sonra pandemiyin bitməsi görünən hal kimi deyil. Artıq haradasa bir irəliləyiş var. Mayın 6-sı saat 15:10-da. 23-cü ilə qədər astroloji olaraq bu dövr davam edəcək. Sponsorlar: Halal Nimət, Min Bərəkət və Z Times xaricdə təhsil şirkəti.